Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kazakistan'ın Karaganda vilayetinde şaxtada qaz sızması nəticəsində 5 nəfər həlak olub. Bu barədə Respublika Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Hadisə gecə saatlarında qazma işləri aparılarkən qaz drenaj quyularında qəfil sızma nəticəsində baş verib. 4 nəfər xəstəxanaya yerləşdirilib. Hadisə yerindən 106 əməkdaş təxliyə edilib.